Teşekkürler. Lətfə Bəlizade. Lətfə xanım, xoş gördük sizi. Bayramınız mübarək olsun. Nə gözəl rəqs elədiniz. Bu bayram günündə, qonaqcanlıda canlı-canlı gözəl bir rəqslə başladıq. Təşəkkür edirik. Maşallah, maşallah. Səhnə performansınız, geyiminiz, hər biri bir-birini tamamlayır. Dəyərli qonaqcanlı tamaşaçıları, xoş gördük bir daha sizləri. Bayram günündə, bayram həftəsində qonaqcanlı yenidən efirdədir və bu günləri inanıram ki, qonaqcanlıdan böyük bir zövq alacaqsınız. Çünki çox maraqlı qonaqlarımız var. Artıq musiqiçilərimiz buradadır. Bəllidir ki, qonağımız kimdir? El Qrup. Xoş gördük sizləri də. Nə gözəl hər biriniz. Gözəl geyimlisiniz. Bayram əhval ruhiyyəsindəyik. Bəli, bu günləri qonaqcanlının qonağı çox dəyərli sənətkarımız Elton Hüseynəliyevdir və mənim sevdiyim gözəl bir xanım aparcımız. Doğrudan da o insanın səsini də eşidəndə, özünü də görəndə hər zaman sevinirik. Amma doğum gününü də bizimlə bərabər qeyd edən tamaşaçılarımız var ki, sevə-sevə bizləri izləyirlər. Xahiş edirəm, 404-3115 nömrəsini yığın və SMS göndərmək istəyirsinizsə 050-250-1060 nömrəsinə ən özəl doğum günü təbriklərinizi çatdıra bilərsiniz. Elə isə mən istəyirəm ki, vaxt itirmədən gözəl bir xanımı dəvət edim. Özü də gözəldir, səsi də gözəldir, çox sevdiyimiz bir insandır. Çiçək bizimlə bərabər qonaqcanlıda bu günləri bizim sevilən qonaqlarımızdandır. Xoş gəlmişsən Çiçək, nə yaxşı, nə gözəlsən hər zaman olduğun kimi. Çox sağ ol, sən daha gözəlsən. Yox, valla, bu günləri bayram günündə səni gözəl gördük. Var olasan, çox sağ ol ki, dəvətimizi qəbul etdin bayramımızda. Təşəkkür edirəm, mən hər kəsin bayramını təbrik edirəm ürəkdən, səmimi qəlbdən. Allah tutulan oruçları qəbul eləsin, edilən ibadətləri qəbul eləsin inşallah. Allah bizi yenidən Ramazana qovuşdursun. Nə deyim, inşallah hər şey ölkəmiz üçün, dövlətimiz üçün, vətənimiz üçün daha yaxşı olsun. İnşallah, şeir olacaq Çiçək. Çünki tamaşaçılar səni görəndə, sənin o gözəl şeirlərin var. Onu mütləq eşitmək istəyirəm. İnşallah, mütləq olacaq. Amma bilməm, daha bayram-bayram nə qədər zövq verəcək tamaşaçılara. Valla, sənin dediyin, söylədiyin bütün şeirlər hər biri bizə zövq verir. Xoş gəlmişsən Çiçək, əyləş. Minnətdarıq, dəyərli dostlarımız, var olun, bəli. Bu günləri Çiçək doğum gününü bizimlə qeyd edən tamaşaçılarımız var ki, qonaqcanlı, hər zaman onları təbrik edirlər və çalışırıq ki, onların sevdiyi, seçdiyi sənət insanları məhz bizlərin qonağı olsun. Biz də böyük məmnuniyyətlə hədiyələrimizi təqdim edək. Elə isə bu gündə qonaqcanlıda yarışma da olacaq, hədiyələrimiz də olacaq və bugünkü qonaqlarımız sizin üçün dəyərli doğum gününü qeyd edən tamaşaçılarımız sizin üçün var gücləri ilə hədiyə qazanacaqlar. Çiçək elə bilirsən ancaq sənin verilişindədir, hə, hədiyə. Maşallah, maşallah. Sən demə elə deyilmiş, bizdə də hədiyələr çoxdur. Çiçək, maşallah, mən diqqətlə izləyirdim, dinləyirdim sənin verilişlərini Ramazan ayında. Çox maraqlıydı. Deyərdim ki, həftənin 7 günü verilişin yayımlanırdı, elə deyilmi? Həftənin 7 günü, bir ay durmadan Ramazan ayında hər gün verilişimiz yayımlandı. Çünki Ramazan ayında 6 bazar da oruç tuturuq, ona görə də 6 bazarda işləməliyik dedilər. Sevə-sevə, ən zövq aldığım bir aydır ki, işləyəndə yorulmursan. Çox şükür.
Nəsib oldu. Çox şükür. Birazdan çiçəyə bir sürprizimiz də olacaq, dəyərli tamaşaçılarımız. Mütləq izləyək qonaq canlını sonuna qədər. Amma mən istəyirəm ki, əvvəldən qeyd etdim axı, bugünləri verilişimiz çox gözəl, zövqlü olacaq. Çünki bugünkü qonağımız sənətkardır. Musiqlərini də çox sevirik, özünü də sevirik. Azərbaycanımızın əməkdar artisti Elton Hüseynəliyev bugünləri qonaq canlıda qonaq deyilə isə böyük məmnuniyyətlə dəvət edək Elton'u. Xoş gəlmişsən Elton. Xoş gördük, xoş gördük Elton. Şadam bugünləri, bayram günündə. Əlbəttə ki, çox dəyərli bir sənətkarımızı görürük. Mahnılarını da Elton'un çox sevirik. Tez-tez efirlərdə görmək istəyirik, o musiqləri tez-tez eşitmək istəyirik. Yəqin ki, Çiçək də radioda tez-tez o musiqləri səsləndirir doğrudan da. Valla bir aydı, ən çox yəni söyləyim də, ancaq Elton'un zikir ifası səslənirdi bizdə. Ramazan ayı boyunca onu da çox gözəl ifa edib. Yəni, o səslənir. Gözəl gününüz olsun. Sağ olun, Çiçək xanım. Siz də bizim sevimlimizsiz. Çox təşəkkür edirəm. Çox sağ olun. Xoşçasınızı eşitmişik. Səbə-səbə də dinləyirik sizi. Bugün də dinləyirik. Sabah da dinləyəcəyik inşallah. Siz Azərbaycan dəyərli xanımısınız, gözəl qızısınız. Çox təşəkkür edirəm. Var olasın. Allah tərəfindən istedadla dünyaya gələn doğulmuş bir xanımdır. Məyər gərki, onu sevənlər də çoxdur. Amma Eltonu da sevənlər çoxdur. Ekran qarşısında əyləşən tamaşaçılarımız var ki, bugünləri Eltondan gözəl ifalar gözləyirlər. Bir halda ki, el qrupla bərabər qonaq canlıdasan. Bu o deməkdir ki, bugünləri musiqi ziyafət olacaq. Mən xüsusi olaraq təşəkkür eləmək istəyirəm musiqiçilər. Gözəl sənətkarlarımıza, gözəl dostlarıma sağ olsunlar. Elə başda Kürşad qardaşım olmaqla bütün qardaşlarıma minnətdarımı bildirəm. Aytəki xanım hamını təqdim eləyəcəz təbii ki. Yəni, mən həmişə bunu qeyd eləyirəm, həmişə də qeyd eləmək lazımdır. Çünki musiqiçi müğənninin, necə deyim, gücüdür, musiqiçi müğənninin şevqidir, həvəsidir. Həm də ki, yaxşı musiqiçi olmasa, heç o müğənni də sözünü deyə bilməz. Sanki elə bir ki, bir komandada, yəni salist, müğənni salist elə bir hücumçudur, bütün kollektiv də ona pas ötürür ki, o axırda topu vursun qapıya. Yəni, bizim hamımızın gözəl ifası bizim hamımızın əziyyətidir. Sırf indi təbii ki, Allah mənə səs nəsib eləyib, mən daha öndə dayanıb oxuyuram, amma inanın ki, burada hamının əziyyəti eynidir yəni. Mən hətta deyərdim ki, onların əziyyəti məndən də çoxdur. Çünki onlar mənə müşahidə edirlər, mən oxuyuram. Ona görə də çox sağ olsunlar, var olsunlar və qardaşlarım, sizin simavızda bütün Azərbaycan musiqiçilərinə buradan salam göndərirəm, eşq olsun deyirəm. Və tamaşaçılarımızı gözəl bir ifa ilə salamlayaq. Mütləq. Nəğmə dolu bir ürəyə, torpağına başlayaram eyvətən. Meşələrin ətirlidir, gül çiçəyin ətirlidir eyvətən. Adın ulu, ağ günlərin nəğmə dolu ey vətən. Sənin gülər, məhəbbətin tükənməzdir, sədaqətin ey vətən. Ey vətən, dağlarına əsənməkdən çöllərinə qonan şeyhdən doyar.
vətən Ey vətən Ey vətən Ay, teşekkürler. Geç olsun, hayat olsun, güzel. Çok sağ ol, Elton, var olasın. Bu mahnını bizim değerli sənətkarımız Rəşid müəllimə yani qulaq asıb öyrənmişəm. Hətta ilk ərəfələr biraz az dinlənmişdim. Sonra gördüm ki, yox, mən elə bir ki, bu estrada mahnısıdır. Həm də ki, vətən haqqında gözəl bir əsərdir. Daha da çox qulaq asmağa başladım. Və başa düşdüm ki, elə mahnılar var ki, onların kantasından gərək kənara çıxmayasan. Necə yazılıbsa, elə gözəldir. Elə o səsdə də, o nəfəsdə də o gözəlliyi verəsən. İstər-istəməz Biz müğənnilər istəyirik ki, harisa bir dənə xırdalıq eləyəm. Amma o, hər mahnıya aid deyil. Bu mahnının özü çox gözəldir və bu mahnının tarix, qısa tarixini deyim bu. Allah Yəzə xanıma rəhmət eləsin qəni-qəni. Eliza İbrahim Abad tələbə, ilk tələbəli vaxtında, yəni birinci kursda oxuyarkən Rəşid müəllimə zəng vurur və telefonda deyir ki, bəs mən mahnı yazmışam, istəyirəm siz qulaq asasınız. Rəşid müəllim də öz müsahibəsində bildirir ki, o vaxtlar belə gənclər çox olduğundan, Mən də deyir, elə dedim ki, telefondakı qızım, sən bir üzüm elə görməyəcək mahnı yazmışsan. Elza xanım ifa eləyən kimi elə bir kuplet bitməmiş deyib ki, adresi deyirəm, tez gəl bizə, mahnını götür gəl bizə. Ona görə də eşq olsun bizim Azərbaycan musiqisinə, Azərbaycan incə sənətinə və daha iyi sənətlərimizə. Azərbaycan musiqisini çox gözəl təqdim edən sənətkarlara. İnandırım ki, çiçək də təsdiqləyəcək, nəinki canlı. Eltonun özünə məxsus ifaları, mahnıları var ki, bax o mahnıları da biz Radio dalgalarında eşidəndə böyük zövq alırıq. Mən indiyə qədər, mənə bax, bu mahnı hələ də sevə-sevə, köhnəlmir, yəni mahnı həqiqətən. Mənə bax, mənim pis bir şey yoxdur. Mənə bax, ay sevgiyim, mənə bax. O mahnını, deməli, maraqlı bir məqam oldu. Mən, bu dərdimə mənim ulduzlar yandı. Bunu elə bir ki, İsmail qardaşım bu mahnı demişdik, istəyirsən oxu. Bir-iki gündən sonra mənə zəng elədi ki, Elton, bu mahnını Natəman xanım bəyənib. Bəs nə deyirsin? Mən dedim, nə deyə bilərəm ki, İsmail qardaşım, sən bəstəkarsan, mahnı sənin mahnındır. Həm də Natəman da çox istəyirəm, xətrini qoy oxusun. Gəldim, Hacı Nazimin studiyası vardı, orada mahnıları təqdim edir. Dedim ki, mən bir dənə təzə mahnı göstər, baxım. Başladı mahnıları belə, elə bir ki, mahnını qoşur, qulaq asıram, sonra növbəti dinləyim. Birdən mahnıların içində bir dənə belə məqam gəldi ki, Nazim sadəcə zümzümə eləyib, nay, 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 belədi, yox, bu mahnı döyül, belədi, və qaytar da, qaytar da, yox, mahnı döyül axı bu, dedim ki, sən qaytar bir dənə onu da, qoşdub, qulaq asdım, dedim ki, Nazim, bu mahnı eləyək də, yox, axı bu mahnı deyil, dedim ki, sən onsuz da, maşallah, yəni, ürəyin istəyəndə mahnı eləyirsən, deyəm, bunu da mahnı elə də. Amma tez-tez olsun, en son xayiş edirəm. Həcə Nazim, onun bir dənə zarafat yanı söz var, deyir mən mahnı yazmıram, arada bir ürəyim istəyəndə elə bir ki, pomidor yumurta pişirirəm. Amma doğrudan sevilən ifalar hər zaman tamaşaçılarınızın Bu mahnını, deməli, aranjmanı eləyib Cavad müəllimin oğlu da, Cavid. Amma ritimlərini yığıb Tunar qardaşım. Və bunu da deyim ki, Tunar mənim ilk müəllimim olub. Mən Tunardan Amin mahnısını öyrənirəm, sənətə gəlmişəm. Hətta biz ilk dəfə görüşəndə, mən ona dedim ki, mənim müəllim meşq olsun. Mənə dedi ki, qaqa, məzələnirsən. Dedim ki, niyə ki, mən sənə çox sağ ol deyirəm də. Sən özün bu boyda sənətkarsan, dedim, bu boyda deyiləm, amma yəni, mən də sənin yanında deyirəm, bir dənə sənət insanı yanında. Onlar da bacı qardaş. Amma siz haqqı demək lazımdır da. Bəli, demək lazımdır. Yəni, gələndə vaxtı gərək deyəsən onu. Amma bizim qonaqçalının da bir sual cavabı olacaq. Birinci elə Eltonla başlayaq. Suallarımızı çox qısa, konkret... Qısa, konkret cavab verəcəyik. Başlaya bilərik. Başlayaq. Aha, Elton olan suallar səslənəcək. Uşaqlıq yoxsa gənclik? Gənclik. Ağılla yoxsa hisslərlə? Ağılla. Ata yoxsa övlad olmaq? Hər ikisi. Bağışlayan yoxsa bağışlanan? Bağışlayan. Ağ yoxsa qara? Ağ. Sevgi yoxsa eşq? Eşq. Yol vermək yoxsa yola vermək? Yola vermək. Sözün gücü yoxsa qolun gücü? Sözün, əlbəttə. Soyuqqanlı yoxsa kövrək? Soyuqqanlı. Nəsihət vermək yoxsa almaq? Almaq. Xalq yoxsa bəstəkar mahnıları? Bəstəkar mahnıları. Çünki bəstəkar mahnıları elə özü xalq mahnılarına çevrilən mahnılar olur. Xalqın dilinə düşür deyənə sonra olur xalq mahnıları. Ona görə bəstəkar mahnıları
kök birinci elə başlayır. Çünki hansısa bir dəyərli bir insanı yazır, ondan sonra xalq mahnısı olur. Amma belə təbii ki, cavab başqa cür də ola bilərdi. Bu bir seçimdir də. Bütün o suallar ki var, ha, onlar hamısı bir-birinə uyğun suallarıydı. Biri, yani orada... biri qaldı. Müğənni olmaq yoxsa... İnsan olmaq. Çiçək, sən, həmişə sən sual verirsən, tez-tez cavablar alırsan bu dəfə. Gözəl, apardılmaq xüsusunda çiçək olmaq. Sən necə bir insansan? Gizli yoxsa bölüşməyi sevən? Gizli. Gizli? Gizli yani, çox belə bölüşməyi sevmirəm. Çiçək üçün əsasdır, anı yaşamaq yoxsa gələcəklə yaşamaq? Anı yaşamaq istərdim, amma ana olanda gələcəyə planlı yaşayırsan məsələn, özündən asılı olur. Xəyalpərəst yoxsa realist? Xəyalpərəst. Sakit yoxsa çılğın? İkisi də var. Məntiqlə yoxsa duyğusal? Duyğusal. Pul yoxsa sevgi əsasdır? Sevgi. Sənət yoxsa ailə? Ailə. Sevmək yoxsa sevilmək? Sevilmək. Bağışlamaq yoxsa kin saxlamaq? Bağışlamaq. Həssas yoxsa agresiv? Həssas. Ağ, qara yoxsa rəngarəng? Rəngarəng olsun. Şeir yoxsa musiqi? İkisini bir arada. Şeiri musiqisiz, musiqini şeirsiz təsəvvür etmək mümkün deyil. Çünkü. Radio yoxsa televiziya? Radio, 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 radio. Çiçək yoxsa şəhla? Çiçək. Çünki hamının içində hamı şəhları çiçək kimi tanıyır. Mən istəyirəm bu suallardan sonra gözəl bir Eltondan musiqi eşidək. Çünki demişik, yaxı bugünləri musiqilərimiz bol olacaq. Elə isə yenidən söz sənətkarındır. Yarpaqlar titrəsən, bil ki səsimdir. Sənə fıçıldaran var ol, var ol əzizim. Sənin var olmağın mənim bəsimdir. Elə varlığın üçün sağ ol əzizim. Yarpaqlar titrəsən, bil ki səsimdir. Sənə fıçıldaran var ol, var ol əzizim. Sənin var olmağın mənim bəsimdir. Elə varlığın üçün sağ ol əzizim. Sən mənim ömrümdə bir sevinç payı, mən sənin ömründə bir sevinç payı. Sən mənim gözlərimin nəmli harayı, harayı, mən sənin ömrünün qəmli harayı. Sən mənim ömrümdə bir sevinç payı, mən sənin ömründə bir sevinç payı. Sən mənim gözlərimin nəmli harayı, harayı, mən sənin könlünün qəmli harayı. Durmuşuq üzümüz tək bircə yattım, əlimi uzatsam əlinə dəyər. Bu bircə yattımı mən necə necə atım, sən məndən uzaqsan dünyalar qədər. Yarpaqlar titrəsən, bir ki səsimdir. Sənə fıçıldaran var ol, var ol əzizim. Sənin var olmağın mənim bəsimdir. Elə varlığın üçün sağ ol əzizim. Yarpaqlar titrəsən, bir ki səsimdir. Sənə fıçıldaran var ol, var ol əzizim. Sənin var olmağın mənim bəsimdir, sağ ol əzizim. Əzizim, gözlərində əriyib bir
bakışının ateşinde yandım ben. Azizim, senin özleminle kovrulup hasretinde öldüm ben. Bilmirem ne var idi o gözlerinde. Ben mi bu kadar çok sevirdim onları? Onlar mı bana bu kadar azizdi? Azizim, bir kulunun sözlerinden alışıp zerre zerre parça parça oldum ben. Nefesinden hayat bulup can bulup eşk adında müammanı çözdüm ben. Bilmirem ne var idi ellerinde sevgilim. Onlar mı bu kadar istiydi? Yoksa sen mi doğma? Azizim, bu cevapsız sevdamla güçsüzlüğü, mensizliği öğrendim. Ben seninle çile nedir öğrendim. Bitti dediğim anda insan fani, eşk ebedi öğrendim. Ben sayende sevgi fani, eşk ebedi öğrendim. Yarpağlar titresen, bil ki sesin bir sene fıçıldanan var ol, var ol azizim. Sen var olmadın benim besimdir, ele varlığın için sağ ol azizim. Yarpağlar titresen, bir ki sesindir sene fıçıldanan var ol, var ol azizim. Senin var olmalın benim besimdir, ele varlığın için sağ ol azizim. Ele varlığın için sağ ol azizim. Ele varlığın için sağ ol azizim. Teşekkürler. Neynedin, neynedin. Teşekkürler valla. Doğrudan çok böyle güzel aldı. Güzel ifa senetkardan Allah var eylesin. Eylesin, burada eylesin zahmet olmasa. O da güzel. Bu ifaları ele hey dinlemek istiyorsan, istemiyorsan ki Elton ifanı dayandırsın. Ben Aygün Hanım salamlayıram, Semezade. Aygün Hanım Semezade bizim değerli bestekarımız, dövrümüzün mühteşem... Yani bestekarı, Allah'tan bize bir nimet daha Aygün Hanım, həqiqətən də əllərini öpürəm. Bu mahnı bizim dəyərli sənətkarımız Nasib Ərxanın ifasında olub. Və sonra mənim əziz dostum Vüsal qardaşım, Vüsal Hacıyevin ifasında səslənir. Mən şəxsən Vüsalın özünü dinləyirəm. Vüsalın ifaları mənə xoş gəlir. Və mən Vüsala qulaq asanda yəni, həm duyğulandıram, həm düşünürəm. Yəni Vüsalın səsində bir həzinlik var, bir məlahət var, gözəllik var. O qardaşıma da Vüsala da uğurlar arzu edirəm. Yəni özü gözəl ifa eləyib. Mən də bu günləri istədim ifa eləyim. Çünki mahnı Cahargah Muğamı adındadır. Cahargah Muğamda ki başdan ayağa yəni eşq, romantika, qəm, kədər, amma həm də onun içində bir nikbinlik var, bir ümid var, bir çağırış var. Şeyx Hamza sağ olsun, şeirin də elə bir gücü var ki, çünki birinci söz yaranım, sonra musiqidə. Allah ol kəlməsini bütün dünya xalq eləyib. Söz də insana təb verir, yəni ki, həvəs verir və həm də ki, biz bunu bilmirdik ki, bu belə alınacaq. Sonunu neynədik? Hə, yəni, bax, o təbi siz bizə, o həvəsi siz bizə ötürdünüz, o gözəlliyi siz bizə ötürdünüz. Çünki insan bir-birinə möhtacdır, yəni insan, bir Həzrət Əli ağamızın bir sözü var, gəlir, gör ki, bir insan deyir ki, yarabbim, məni heç kimə möhtac eləmə özündən başqa. O da deyir ki, Allah belə istəyib, insan insana möhtacdır. Bizi Allah mərd insanlara möhtac eləsin, amin. Gözəl insanlara möhtac eləsin. Amin, amin. Pak, təmiz, dəyərli insanlara möhtac eləsin. Elə mən o sualı vermək istəyirdim ki, Elton, sınaqdan çıxan dostlar çox oldu, yoxsa çıxmayan dostlar? Valla, mən fikrimcə, yəni, dost dostu da, yəni, sınaq... Əgər bir dostumun bir dənə yaxşı xüsusiyyəti varsa, xasiyyəti varsa, belə demək olar. Yəni, onun ömrü boyu dostluq eləməyə dəyər. Mənə elə gəlir ki, dostluğun...
tərəfi insan öz tərəfidir ki, o tərəf fikirləşilməlidir. Amma imtihandan çıxar-çıxmaz, çünki heç kim bu dünyada, yəni, hər şeyə tam nail ola bilməz də. Yəni, tam ömrünün axırına qədər söz verib ona əməl edə bilməz, tam bütün imtihanlardan uzaq çıxa bilməz. Ona görə ki, yaxşılıqlar Allahdandır, pisliklər insanın özündəndir. Burada əsas məsələ mənə elə gəlir ki, yəni, başa düşən tərəf, haqlı ola-ola üzr istəyən tərəf, dostunu qoruyan, o dostluğun qədrini bilən insanlar daha çox qazanır. Yəni, həm maddi, həm mənəvi. Yəni, sınaqdan çıxarlar. Haqlı ola-ola üzr istəmək fikir verdinizsə, çox önəmli bir sözdür. Haqlı ola-ola insan üzr istəyirsə, o çox böyük insandır. Yəni, fitnə çıxmamaq üçün. Amma sınaq, əgər insan kimisə sınaq eləmək istəyirsə, onun da öz gözəlliyi var, o da olsun. Amma o da bir sinəc olmalıdır, o şübhəli sınaq olmamalıdır da. O sınaq elə olmalıdır ki, insan özü bilməlidir ki, belə vəziyyət yaranıb ki, sanki sənin dostun belə. O bilməli ki, onun dostluğu sınaqdan düz çıxacaq. Amma şübhə olanda onda orada dostluq olmur. Orada dostluq, məsələn, istirahat mərkəzi olur. Və bugünləri doğum gününü bizimlə qeyd edən tamaşaçımız var ki, mən istəyirəm ki, tamaşaçımıza alo deyək. Elton Çiçək, bizim qonaqcanlı verilişinin bir qayda qanunu var ki, bizə zəng edən, bayaq deyir Elton, maşallah, nə çox hədiyələrimiz var. Bəli, bugünləri bayram günündə bizim izləyicilərimiz, tamaşaçılarımız qazanmalıdır, hədiyə. Elə isə gəlin böyük məmniyyətlə alo deyək. Alo. Alo. Xoş gördük. Salam. Bugün sizin doğum gününüzdür. Bəli, bəli. Xatirə xanım, sizi təbrik edirik. Ad gününüz mübarək olsun. 62 yaş olur Xatirə xanım. Mən çox sevinirəm ki, bugün sizin verilişə düşmüşəm. Qonaq canlı verilişinə. Bəli, bizim üçün də xoşdur. Bayram günündə sizin səsinizi eşidirik. Doğum gününüzü canlı-canlı təbrik edirik. Və Elton da, Çiçək də çalışacaq ki... Xatirə xanım, təbrik ki. Can, yaxşı olasınız Xatirə xanım, təbrik edirəm sizi. Sizə hər şeyin ən gözəlini diləyirəm. Və təbriklər bitmir, çünki Xatirə xanım bugünləri qonaqcanlıdan hədiyə qazanmalıdır. Xahiş edirəm, masanı yaxınlaşdıraq, çünki bir yarışımız olacaq. Belə çox sizi ağır yarışlarla sınağa çəkmirik. Və burada əyləncəli maraqlı olsun deyə. Müşriklərimiz hazırıq, bir xahiş edirəm, bizə stimul verin. Yarışma çayla olsaydı alırlar deyə. Demək, neynəməliyik? Burada, demək, burada Dolçeriyanın şirniyyatları var və bu şirniyyatlardan birində üzük var. Əgər siz o üzüyü tapsanız, Xatirə xanım qonaqcanlıdan hədiyə qazanacaq. Necə tapacaq onu? Aha, yəni təxmin edək. Üz istəyirəm, şahalar. Bir də, Kürşah, üz istəyirəm. Aytəkin xanım deyir ki, burada üzüyü var bunun bilin içində. Deyir, birdən siz bunu tapsanız, mən də deyirəm ki, birdən bunu utsanız da ola bilər axı, yəni. Yiyə tapacaq, hə? Evi yox, bayram günüdür. Yəni, baxarsın və bax, burada müxtəlif rənglərdə. İçindədir. Bəli, Elton, bir istəyirsən mən də. Xahiş edirəm, kəsək. O kekslərin birində, birindədir. Birini seçməliyik. Hərəyə bir şans verəcəm. Üzük qıpqırmızıdadır. O zaman siz onu seçin, Elton. Sən hansını seçəcəksən? İnşallah orada olar. Yoxdur, yoxdur. Okey, o zaman mən də seçim birini. Sən qırmızı silsən Xatirə xanıma seçmə. Nəsə qırmızıdan üzü çıxmır. Qırmızıda üzü yoxdur, qalanı Xatirədir. Qalanı Xatirədir. O zaman qalanı Xatirədirsə dəniz var da orada. Nəsə, buyur. Dəniz də mavidir. Aha. Maşallah, siyata bax, nəsə. Var. Nəsə var burada? Şeyh, adama elə gəldi də orada. Valla elə bir burada nəsə var. İş burasındadır ki, biz bunu üzü çıxsın deyənə yox. Valla var, valla var. Var. Hava olsun, çək. Var. Çıxar, sən tamaşaçılarınız görsün, çək. Elçana hava olsun. Çox sağ olun, Elçana, çox sağ olun. Çox təşəkkür edirəm. Xatirə xanım. Xatirə xanım, siz qonaqcanlıdan hədiyə qazandınız. Qızıl üzüyü qazandınız. Mən bilirdim ki, mənim çiçəyim mənə hədiyəni qazandıracaq. Aha,
Hatta ben ümit eləməzdim de, korkardım zəng eləməyə. Aha. Canımsız. Ama hatta bir məqamda... Ben arxayın oldum, zəng elədim. Mən arxayın oldum, görsünüz. Arxayın oldum, hamı arxayın oldum, çiçəyi də gördüm, sevindim, bildim ki, mənə hədiyə qazandıracaq. Ramazanın bərəkəti, Ramazanın bərəkəti. Qeyd edim ki, Xatirə xanımın bir az sağlamlığınla bağlı da az da olsa bir problemi var. Ona görə də bizə də xoş oldu ki, bu bayramda qonaq canlıdan hədiyə qazandıracaq. Firuzedendi, gönlüm açılmayır. Bugün nedendi? Yaman günde dost elinden berk yapar. Aradan sonra yeniden kaydacıyım. Ay güzel haralısan yar haralısan, dağların maralısan yar maralısan. Güzel haralısan yar haralısan, dağların maralı yar maralısan. Gözlerinden görürüm sen Bakının maralısan, Bakının maralısan yar haralısan. Gözlerinden tanırım sen Bakının maralısan, Bakının maralısan yar haralısan. Su gelip arkana var, dökülüp çarkana var. Seni ben çok sevirem yar, seni ben çok sevirem. Bakının maralısan, Bakının maralısan yar haralısan. Ceyran, özü ceyran,
kız sevdim nargile, tuttum şirin dile. Dedim gel eyleyen can dedi bile. Sevmirem, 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 yok, yok, yok. Hey! Kadanım ben alırım, başına dolanım, durulum bulanım, ay kız, ay kız. Hey! Kadanım ben alırım, başına dolanım, durulum bulanım, ay kız, ay kız. Yok yok deyip danışıp gülmeyin, halımı bilmeyin, ay kız, ay. Hey, kadanım ben alın başına dolanım, durum bulanım, ay kız. Kadanı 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 ben alın başına dolanım, durum bulan, ay kız, ay kız. Kadanım ben alın başına dolanım, durum bulanım, ay kız, ay kız. Teşekkürler. Qonaq canlıda canlı canlı ifalar sənətkardan. Çox sağ ol Elton, var olasan. Doğrudan neyə diqqət edirəm? Hər bir ifa canlı səslənir dəyərli tamaşaçılarımız. Elə bir konsertdir. Elton da o qədər məsuliyyətlə yanaşır ki, Elton, sənin o gözəl ifalarını da birazdan, o hansı ki biz tez-tez eşidirik, onları da eşitmək istəyirik. Amma Elton bu günləri elə konsert proqramı təqdim edir. Konsert proqramları da necə olur? Canlı olur, canlı ifalar səslənir. Elə ona görə hər zaman sevilirsən, bizim üçün dəyərlisən, Azərbaycanımızın dəyərli sənətkarısan, doğrudan da sənətkar adını hər kəsə demək olmaz. Bax, elə sənətkar adını qazanmışsan ifalarınla, o gözəl musiqilərinlə, mahnılarınla, bu səliqə səhmanla, hansı ki el qrup var Eltonun yanında, özü dediyi kimi. Biz də sizə təşəkkür edirik bu gözəl veriliş üçün. Çünki ona görə ki, bu veriliş bugünkü günümüzdə çox vacibdir. Yəni, musiqili verilişlər hər an, hər zaman baxımlı olur. Çiçək xanım da burada olmağa xüsusi bir gözəllik atır və rəqsdə görsün, təbii alındı, oxumaq, şey demək. Mən sizi bir daha kəşf elədim. Həqiqətən çox səmimi söyləyib. Qarşılıqlıdır, mən də sizi. Və bir şey də etiraf eləyəcəm. Orada oynaya belə elədim. Oğlumun toyunda mütləq Elton atılacaq. Oğlumun toyunda Elton oxuyacaq. Elham onu deyir, Ayşe. Allaha qədək. Kim toy edirsə, ilk ağılına gələn Eltondur. Elə də... Elə də sənət insanları, hansı sənət insanının toyuna gedirsən, gözəl gününə gedirsən, orada görürsən ki, Elton və onun el qrupu oradadır, sənətkar oradadır. Ona görə rahat oluruq ki, Elton buradadır, toyumuz... Allah nəsib eləsin, o günləri inşallah görək. Hamılıqla bütün övladlara toy qismət olsun, bütün valideynlərə o gözəl sevinç hissi qismət olsun. Amin, amin. Toylar çox olsun, şənliklər çox olsun. Sənin qızların üçün olsun, inşallah. Artıq universitetdə oxuyur biri, hə? Birinci kursdadır Elton. Bəli, birinci kurslardır. İnşallah illər uçur gedir, tez gedir ömrümüzdən. Yəni, mən sadəcə olaraq yeni ailə həyatı quran gənc valideynlərə onu tövsiyə edərdim ki, uşaqların balaca vaxtı tez gəlir, keçir. İnsan sanki peşmançılıq çəkir ki, necə olursa mən görmədim o vaxtları. Ona görə də övladlar nə qədər balacadırlar, şirin vaxtlarında onların yanında çox olmaq lazımdır. Bəli, çox sağ ol. Allah hər ailəyə xoş günlər nəsib eləsin inşallah. Və çiçəyimə istəyirəm səni dəvət edək. Biz hər zaman çalışırıq ki, öz əməllərimizlə, öz gözəl işlərimizlə bir örnək olaq. Və mən istəyirəm sujeti izləyək, sonra fikirlərimizi bildirəcəyik. Mən Teymur Mustafayev, İctimai Fəyar Gənc, 1-ci qrup Əlir. 2022-ci ilin mart ayında ağır əftiyor qəzası keçirmişdim. Ağır onurqa beyin travmasında qismən əlləlin, ayaqların hərəkətsizliyindən əziyyət çəkiləm. Hal-hazırda mən maricəm üçün Moskvaya getməliyəm. Ramazan ayında biz TMV Radio 105 FM-ə müraciət etdik ki, hər il onlar ehtiyac olan insanlara kömək olurlar, dəstək olurlar və sağ olsun ki, Çiçək xanım bizim bu müraciətimizi dəyərləndirdi. Təşəkkür edə xalqıma bildirirəm ki, yəni bu gözəl Ramazan ayında, Sabah ayında
fəzilətlərin çox olan ayında öz sədəqələrini mənim sağlamlığım üçün xərclədirəm. Amma şükür aldığım malicələrin otururam, indi bayrələr basını özüm idarə edirəm. Əllərim bərpa olunur. Karsetim var ki, günlük mən karsetdə dururam. Moskvada alacağım malicə prosedurlarla ilkin mərhələdə ən azından özümü buradan yatağa qoya bilərəm. Artıq orada qərar verəcəklər ki, bu əməliyyat olunmalıdır ya yox. Mən 17 ildə atamı itirmişəm, tək anamla qalıram. Çünki anam böyüdü, əziyyətimizi anam çəkib. 2 il ərzində görürəm ki, qəzadan sonra hər bir şeyinə qədər anam edir. Məndən kömək görəcək bir əlfədə oğlunun qəzaya düşdüyünü görməsi çətindir. İlk qəzaya düşdüyüm anla, yəni dediyiniz, qohumlarım yanımda olub. Bibirəliyim, əmiyim, dayınanım, ən yaxınlarım yanımda olub. Xəzər Media təşəkkür edirəm. Baş direktor Murad müəllimə təşəkkürümüzü bildirik və onun timsalında bütün Xəzər Media ailəsinə təşəkkürümüzü bildirik. Baş çəkdiniz, yanımıza gəldiniz. Allah var eləsin. İnşallah aldığım malicələrlə sağalıb xalqıma ayaq üstə təşəkkürümü bildirərəm ki, xərclədiyiniz sədəqələrin xeyrini görməyi Allah nəsib elədi. Qəza keçirib və yerimə qabiliyyətini itirib. Heç vaxt istəməzdik ki, yəni biz Teymurla belə görüşək. Yəni hamımızın ürəyi var, yəni hamımız insanıq. Sadəcə olaraq bu çox gözəldir. Yəni Teymur qardaşım, mən o danışanda baxırdım, o çox xoşbəxt idi. Bəli, həyat yəni, eşqi var. Elə bir imtahan sınağa düşən insan, qəza keçirdən insana bu cür diqqətdən böyük nə ola bilər? Yani Allah razı olsun. Mən bir şey söyleyeyim. Çox təşəkkür edirəm televiziyasına. Amma bunu gözləmədiyim bir şeydi. Və sən danışdıqca mən inan ki, burada belə çıxmasın xəcalət təri töktüm. Çünki o sizin təvazunuzdur. Yəni. Siz bilmirdiniz ki, bunu beləcə elədir. Amma inanın, yəni, bu mənim əməyim deyil. Qəti. Bu dinləyən insanların əməyidir. Və icazənizlə bunu da söyləmək istəmirəm. Mən burada heç bir əməyim yoxdur. Mən boş bir vasitəçiyəm. Yəni bunu edən bizim Azərbaycan xalqıdır. Bizim insanlarımızdır. Bir insanın bir olan tərifə təvazu göstərməyi, onun həmin tərifə layiq olmağına işarətdir. Çox təşəkkür. Amma Teymurun malicə ehtiyacı var idi və müəyyən məbləğ var idi ki, həmrəylik əsasında 85 min yığılmalı idi. Mən bu məbləğin bir dənə bunu söyləyəcəm ki, bu məbləği toplayarkən öncə ilahiyyatçımız Yaşar Qurbanova çox təşəkkür edirəm. Elə insan var ki, təbii ki, maşallah, Allah nəsib eləyib var dövlət. Gəlib deyə bilər ki, bunun hamısını mən qarşılayıram. Amma onu daha çox insan eləyəndə daha gözəl olur. Həm də ən mənim xoş olan məqam hansıdır? Hələ kağıza bir şey yazılır. Yəni, o kağız top verilir. Orada addır, bir də məsələn, o miqdardır. Çünki bu hamısı bir sağ əlinin verdiyiniz ola bilməməlidir. Biz hamımız insanıq. Bilmirik sabah başımıza nə gələcək. Əsas məsələ odur ki, o bizim xalqımızın göstərdiyi həmrəylikdir. Bizim xalqımız həmişə belə olur. Bugünkü gündə də Allah başımızın olur, böyüklərimizi var eləsin. Yəni Xəzər kollektivi də sağ olsunlar ki, həmişə bax belə mənəvi sevindirirlər insanları. Çünki insana bu cür diqqətdən böyük mənə elə gəlir ki, nemət ola bilməz. Bizim də bir borcumuz idi. Xəzər televiziyasını doğrudan çox təşəkkür edirəm. Başda Murad müəllim olmaqla. Sağ olsun, Murad müəllim. Bu Xəzər televiziyasından elə bir jest idi ki, yəni bunu hər televiziya kanalı eləməz ki, başqa bir radioda məbləğ toplanır və həmin radionun aparıcısını çağırıb deyirlər ki, çox sağ olun ki, o məbləğ toplandı. Çox təşəkkür edirəm sizə, Murad müəllim. Doğrudan da. Çünki mən belə istəyirəm ki, bu məsələ vəsil olub ki, Şeyx xanım və o niyyətlənib bunu eləsin. Hətta ola bilsin ki, bəlkə deyiblər ki, yəni risk eləyirsən, birdən belə o, yəni Allaha inansın, güvənəndə inanın da. Məbləğ yığıldı. Teymur inşallah tezliklə Moskva şəhərinə yola düşəcək. Malicəsi üçün. Teymur qardaşımız qayıdıb gələndə dəvət eləyəsiz, biz də gələk onun üçün oxuya, ürəyə açılsın. İnşallah. Teymurun toyunu Eltona yazdırdıq. Bəli. Elə aparıcılığını da özümüz eləyəcəyik. İnşallah. Böyük məmnuniyyətlə biz də Teymurun toyunda iştirak edərik. Sağ salamat malicəni et, qayıt vətənə. Çiçəyə də təşəkkür edirik Teymur radiosuna da. Və bu məqamda istəyirəm Elton sənin gözəl ifalarından birini eşidək. Bəli, biz olsun.
hatırladım sevgimizi, ayrı saldı dünya bizi. Gitmeyin hele de git bir gözümle, her gün danışırım özüm özümden. İller keçi badın düşmür dilimden, neyleyim unutmak gelmir elimden. Kalbimde sevda var, bir eşk menümen var. Ben varam dünya var, bir tek sen yoksan. Sana ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan. Kalbimde sevda var, bir eşk menümen var. Ben varam dünya var. Sana ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan. Hatırladım sevgimizi, ayrı saldı dünya bizi. Kaş seni zamansız itirmeyeydim, sen gitmeyeydin ben ötürmeyeydim. Ayrılık bile tez gelmezdi gerek, biz ne yatmıştık ki ne yoku görek. Ah, kalbimde sevda var, bir eşk menümen var. Men varam dünya var, bir tek sen yoksan. Sen ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan. Kalbimde sevda var, bir eşk bilmeyen var. Ben varam dünya var, bir tek sen yoksan. Sana ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan. Teşekkürler Elton, çok sağ ol. Bu mahnıları necə sevirik. Bu öldük. Öldük, öldük, öldük. Bayram, bayram öldük. Ama bayram. Bunu qeyd edeyim ki, yani əziz tamaşaçılar, bu mahnını mən bu gözəl verilişin kollektivinin belə xahişi ilə oxudum. Əslində xahiş deyərkən mənim üçün çox xoşdur. Özüm də onların xətrini çox istəyirəm. Çox mehriban gözəl kollektivdir. Siz baxırsınız dəyərli gözəl verilişə, amma səhnə arxası əziyyət çəkən bütün mənim qardaşlarım, operator qardaşlarım, burada əziz bacılarım var, mənim çalışan gözəl xanımlar var, pult arxasında əyləşən, əziyyət çəkən insanlar var, Raman qardaşımı da buradan salamlayıram. Onların xatiri üçün oxudum. Arzu edirəm ki, həmişə öz doğmaları əzizləri yanlarında olsun. Amin, bir də ki, müəlliflər də ki, mən minnətdarımı bildirəm Vüqar müəllimə, Vüqar Mirzəyevə. Sağ olsun Vüqar müəllim ki, belə gözəl mahnı yazıb və mənə təqdim edib, mənə qismət olub mahnı oxumaq. Sözləri də Baba Qədirinindir və Allah razı olsun deyirəm. Çox sağ olun. Sağ olun ki, siz də belə ifa etmişsiniz. Həmişə var olasın. Mən ustadlarım sağdır. Allah onlara can sağlığı versin. Amin. Çox sağ olun. Mən, yəni, gözəl söz deyirsiniz. İnanın ki, bu gözəl sözlər mən, yəni, işdən hələ gələn sözlərdir. O olur, sənətinə olan yəni hörmətimizdir. Sağ olun, qurban olaraq sizə. Nəinki bizim yəni xalqımızın, Elton, səni çox sevirik, həmişə var o. O da mənim müəllimlərimin güclü olmağıdır. Mən buradan Teymur müəllimi salamlayıram, Teymur Əmrahı. Mən ilk müəllim Həqiqət xanım olub Sumqayıtda, onun əllərindən öpürəm. Və Nuriyə xanım Hüseynov, onu da əllərindən öpürəm. Nuriyə xanımdan mən
həm mahnı oxumaq öyrənmişəm, həm muğam öyrənmişəm. Və bütün mənə dəstəyən bütün dəyərli müəllimlərimi buradan salamlayıram, əllərindən öpürəm. Müəllimlər olmasaydı biz də heç bir yerə, məqama gəlib çatmazdıq. Özünə məxsus sənətkardır, belə deyərdim. Çiçək, adətən Elton, biz radionu dinləyəndə Çiçək xanım görürük ki, tamaşaçılarla bir oyun, dinləyicilərlə bir oyun keçirir. O sınaqdan da çox az adam çıxır o sınaqdan. Çiçək xanım, şeydirəm, yaxınlaş yanıma. Bugünləri Ucal balamızın, bizi Şəmkir rayonundan izləyir. Ucalımızın, gəl Çiçək mərkəzə. Ucalımızın salamlayıram. Ucal, səni təbrik edirik. Bax, sənin qonaqcanlıdan hədiyə qazanman üçün Elton özü də gəlir. Ucal geçsin, ucal. Heç bir fikirdir. Qazanman üçün bugünləri Çiçəklə Elgün qonaqcanlıda yarışacaqlar. Bu dəfə aparıcı Elgündür. Elgün Hüseynov, bizim sevilən həmi aparıcımız, həm də ki, müğənnimiz. Çiçək isə dinləyicidir. Elgün. Bəli, salamlayıram mən də sizi. Bəli dedi də, bay-bay. Bay-bay. Yox, sən Elgünə bay-bay deməyəcəksin. O mənə deyəcəksin. Nələ başlamaq? Mən Aytəkini salamlayıram. Çox dəyərli dostum, gözəl qardaşım Elton'u salamlayıram. Sağ ol qardaşım, mən də səni salamlayıram. Allah razı olsun. Var ol gözəl qardaşım. İndi bugün aparıcı həmşə çiçəkdən vaxtı çaşdırır. Hə, yox, bəli, xeyirdir. Bugün biz çiçəyi bu sorğu salırmıyıq. Çiçək, salam. Salam. Yaxşısan? Əlayam, siz necəsiz? Yaxşıyam, mən də yaxşıyam. Siz Lerikdə doğulmusunuz? Necə? Verilişdə 13 il sonra verilişə gəldim. Yox, Lerikdə doğulmuşuz deyirəm. Lerikdə, Lerikdən deyiləm, Bakıda doğulmuşam. Bakıda yaşıyorsunuz hal-hazırda? Bakıda yaşayıram hal-hazırda. Bəs nə işlə məşğulsunuz? Aparıcıyam. Aparıcı işləyirsiniz? Aparıcı işləyirəm. Neçə ildir? Artıq 30. Yox, indi gətirici işləyirəm. İndi gətiricəyəm. 30 ildə aparıcıyam. 30 ildə. Ay, maşallah. Qardaş, sən bu işi quran adamı udmaq istəyirsən. Sən nə danışdın? Çox sağ olun, Elton. Çox sağ olun da. Mənə çox maraqlıdır ki... Məncə siz pas deyin, pas deyin. Məncə siz pas... Mən pas demək istəmirəm, çünki mənə dedilər ki, kimsə hədiyə qazanmalıdır. O, özü bilərəkdən deyəcək nəsə. Hədiyə qazanda, deyəcək ona. Siz pas deyin, mən sizə hədiyəni gətirib verərəm. Siz özünüzü çox yormayın. Elgin özü üçün hədiyə qazanmış. Burada fonoqram hədiyələr. Tamaşaçı üçün. O zaman mən udacağım. Bundan gözəl hədiyə yoxdur. Allah, bunu get. Biri var fonoqram mahnı, bir də fonoqram hədiyə var. Bilmirsən içində nə var, ona görə maraqlıdır. Elgin, sən özünü yorma. Bayaq Elton da dedi ki, bu işin qurucusunu sən heç cürdir, hə, yox dedizdirə bilməzsən. Ona görə də çox sağ ol. Çiçək, buyur. Çiçək də oradan da bu yarışmada profesionaldır, peşəkardır, onu qalib edir. Ona qalib olmaq mümkündür. Canım sən, Elgin. Aha, çox sağ ol. Teşekkür edirəm sənə. Elgin, sənə teşekkür edirəm. Amma tamaşaçımız bugünləri qonaqcanlıda. Bizi Şəmkirdə izləyir. Qaytardım, yox. Elton, verəcəyik. Razılaşmadı. Razılaşmadı. Tamaşaçımıza əlbəttə ki, o hədiyəni təqdim edəcəyik. Bu etraf üçün. Təqdim edəcəyik. Çox sağ olun, var olun. Çiçək hə yox demək üçün. Və o izləyiciləri üçün darıxıb. Ona görə Çiçək böyük məmnuniyyətlə yola salırıq. Çox təşəkkür edirəm, çox sağ olun. Çox sağ ol, Çiçək. Çox sağ olun, çox şad oldum. Bütün tamaşaçılara çox təşəkkür etmək istəyirəm. Bir daha bayramımız mübarək olsun. Çox sağ olun. Bu canlı yayımdan qaçıram başqa canlı yayıma. Çox təşəkkür edirəm. Təşəkkür edirəm. Gözəl günlərdə görüşmək ümidi ilə. Siz yazarsınız da mənim oğlumun toyunu xəşə. Mən onu məsləyəm ki, İnşallah Vakkasın toyunda. Çox sağ ol Çiçək bizimlə olduğunuz üçün. Var ol, təşəkkür edirəm. Çox sağ ol, bayramınız mübarək olsun. Bugünləri bayram günündə ən gözəl hədiyə tamaşaçılarımız üçün Elton'un ifalarıdır ki, səslənəcəkdir. Və mən bir daha Tomoya təşəkkür edirəm. Çox sağ ol, Tamilla, əzimiz. Canımız, təşəkkür edirəm ki, bugün bayram günündə, bax, Elton sevənləri qovuşdurdum. Biz də böyük bir zövq alırıq bu ifalarla. Növbəti el qrupla bir yerdə gözəl bir ifa. Müzik
güzeldir. Taşların keman güzeldir. Dağlarda duman güzeldir. Taşların keman güzeldir. Üstüne hiçbir söz olmaz. Gözlerin yaman güzeldir. Üstüne hiçbir söz olmaz. Anımdır anımı baştan geçme yol olmaz bu gözdaştan. Seni ben yaman sevirem, üreyden candan sevirem. Seni ben yaman sevirem, üreyden candan sevirem. Mene mene eyle vefa yar, aşıga etme cefa yar. Mene gel eyle vefa yar, aşıga etme cefa yar. Mehmet'im ben yaralı, mehmet'im ben yaralmış ebedi.
çok sağ olun. Bugünleri biz əsl musiqidən zövq aldıq. Hər birinizə təşəkkür edirəm. Çünki verilişimizdə başlayanda da qeyd etdim ki, bugünləri biz gözəl bir musiqi ziyafəti yaşayacağıq Eltonla bərabər. Elton, çox sağ ol. Bəli, mikrofonla zəhmət olmasa yaxınlaşaq. Bu verilişdə yaranıb Aytənkamın səmimiyyətindən. Allah canımızı sağ eləsin. Çünki biz sizə çox sağ ol deyirik, minnətdarımızı bildiririk. Musiqiçilər üçün ən gözəl veriliş səhnəsi olan, səslənməsi olan verilişdir. Cavid qardaşıma, bizim səs rejissorumuza təşəkkür edirəm. Bütün bizim musiqiçilərimizə təşəkkür edirəm. Hamısına Allah can sağlığı versin. Ruzular bol olsun, toyları çox olsun. Amin, amin. Çox sağ ol Elton, hər zaman var ol. Aytəkin, çox sağ olun. Çox sağ ol, sənətimizdə, səhnəmizdə var ol. Sənə yeniliklər gözləyirik. Hər zaman səni efirlərdə görmək istəyirik. İnşallah böyük bir konsert proqramları ilə sevənlərini sevindir. Bu il inşallah ilin sonunda konsertimiz Allahın izniyle Tamilə xanım bütün hamısını hər şey həll edir, danışır. Böyük məmnuniyyətlə iştirak eləyəcəyik o konsertdə. Məşqləri də başlayacaq qardaşlarımızdan bir yerdə. Allah nəsib eləsin. Dəvət eləyəcəyik sizdə o konsertdə Allahın izniyle. Oktyabrın 16-sına səfərimizdə gözlənilir. Çox sağ olun, var olun ki, bizi dəvət elədiniz, ürəyimiz açıldı, dedik güldü. Bugün gözəl dəyərli insanlardan ünsiyyətdə olduq. Tamaşaçılarımız qoşuldular, gözəl hədiyələr paylandı. Tamaşaçılar üçün də bugünləri əsl bayram oldu. Çünki bugünləri bizim qonağımız, qonaq canlının qonağı Elton Hüseynəliyev idi, dəyərli tamaşaçılar. Elton, çox sağ ol, bilirəm, səni sevənlər çoxdur, repertuarını sevənlər çoxdur, mahnılarını sevənlər çoxdur, özəl olaraq. Bayaq da elə Çiçək də düz dedi ki, hər kəs xoş günündə, özəl günündə hər zaman sevdiyi sənətkarı istəyir, repertuarı bol olan. Biz də sizdən dəfələrlə ev şənliklərində olmuşuq, mən də görmüşəm ki, sizdə insanlar çox istəyirlər, mən... Biz bayaq verişə gələndə, bilmirəm, təbii ki, Tamila mənə 2-3 dəfə deyib. Mən bir də çox vaxt fikrim başqa yerdə olur da. Deyirəm ki, bəs Aytəkin xamsaq olsun, gedirik, kimin evində qonağı, yenə bağdayıq, deyir ki, nə danışsan sən, təzə veriliş açılıb, deyirəm, doğrudan. Amma bağı da çox izləmişdilər, çox sevmişdilər. Sizin verilişinizdə çox maraqlı məqamlar, o məqamlardır ki, yəni burada çox təbiiliyi var. Yəni, belə süni bir şey yoxdur, hətta bir çox məqamlar ekspromt öz axarı ilə davam eləyir, gələn insan özünü rahat hiss eləyir. Çünki biz sevdiyimiz insanları dəvət edirik. Sonunda da Eltonun sənətkarın gözəl bir ifası ilə sağollaşırıq. El qrup təşəkkür edirəm hər birinizə. Hər zaman var olun, Eltonun yanında olun. Qəlbimdən uzaqlara açılı bir pəncərə ayrılıqdan uyanım dünya olur mu gören gözlerimin önünde eşkimiz peremperem inandım ayrılığa inandım ayrılığa İnandım ayrılığa. Sevgimiz elə bu qədərmiş. Məhəbbət qürbətə gedərmiş. Bilməzdim, bilməzdim, bilməzdim. Eşkimiz elə bu qədərmiş. Məhəbbət qürbətə gedərmiş Bilməzdim, bilməzdim, bilməzdim İllərin içində Mən də dəyişdim tamam Sənsiz nəğmələrimdə
yalan hamısı yalan, ayrılığın acısı yaman olurmuş yaman. Ah, inandım ayrılığa, inandım ayrılığa, inandım. Hürmete gidermiş, bilmezdim, bilmezdim, bilmezdim. Eşkimize de bu kadarmış, mehabbet hürmete gidermiş, bilmezdim, bilmezdim. İnandım ayrılığa, inandım ayrılığa, inandım ayrılığa. Eşkimiz yine bu kadarmış, mehmet kıymete gidermiş, bilmezdim, bilmezdim. Bilmezdim, sevgimiz hele bu kadarmış, mehabbet gurbete gidermiş, bilmezdim, bilmezdim. Bilmezdim, bilmezdim, bilmezdim.